avqustda başlanan seçki hərəkatı da qələbə ilə bitəcək. Biz Əliyevlər ailəsinin Azərbaycanda hakimiyyətini tarixin arxivinə göndərəcəyik. İnşallah! Bugün ayrı-ayrı adları çağırmağa ehtiyac yoxdur. Əgər ada ehtiyac varsa, biz bugün burada yalnız Rüstəm müəllimin adını çəkməliyik. Bugün Azərbaycan Demokratik Azərbaycanın Milli Şurasının vahid namizədi Rüstəm İbrahim bəy oldu və biz onun seçkidə iştirak etmək şansını son günə qədər gözləyəcəyik. Bu şansın reallaşması üçün sizlərlə bir yerdə, bütün xalqımızla bir yerdə qələbə üçün çalışacağıq. Və mən